Assalamu alaikum qarindoshlar. Mening ismim Abduqodir Hoji. O'zimni tilim yakandan, onundiki yashagan turibotqa yerim Urumchi, Janub Ozodlik yo'li, Urumchi qopyonlarda deymiz, Alloh ayt saqchining oldida o'tirishchi yerim. Mening o'g'limning ismi Abduqahar Qodir, 28 yosh bu yil. Bu o'g'limni mo jazo lagerga kiritgan 6 oydan eshitdi. O'g'limning izdirigini hech bir qilolmadim. Oğlumda xəbər yox. Yəni inlərim batıb, inlərimdən bu cəzalarə gətirdi. Bir inimin ismi Abdiz Abdikerem, yəni birisinin ismi Nurməmməd Abdikerem, yəni birinin ismi Sattar Abdikerem. Mənim 20 neçə uruq tutqanlarımı cəzalarə gətirdi. Heç qaysınınki xəbər yox, əlaqəm yox. Uzun oldu, 1.5 ildən aşdı onların əkirkətkilər. Münasibətlik orqanlarının bunların sürüşüşünü qılışını ümid qılıman. Yani oğlumun işi, oruç tutkalarımın işi için daha iyi bir kaygırdım. Kırındaşlarımın yardımını buluşunu ümit kılıyorum ben.